Sevginin qədrini bu əsrdə hər kəs bilməz. Doğru aşıq özünə dərd-i qəmi bəs bilməz. Kim ki qəlbi ilə sənə bağlı deyildirsə könül, gecə gündüz başı üstündə onun əs bilməz. Eşqə bir yanı olan nazlı gözəllər var ki, sevirəm söylə bütün aləmə yay səs bilməz. Deyirəm sevgili cananıma bu can qurban, canı qurban deməyən eşqi müqəddəs bilməz. Rüstəmin ondaki canla görünür gözlərinə, imtihansın sən onun, barmağını kəs bilməz.